Salam, hər vaxtınız xeyir kanalımızın dəyərli izləyiciləri. Mən Seymur Rəfiyev, hər birinizi salamlayıram. Bu günləri qəbul tipli sınav 12-nin izahını verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız. Eyni zamanda MİQ və sertifikasiyaya hazırlaşan ibtidai sinif müəllimləri dərslərimizdən yararlana bilər. Dərslərimiz haqqında məlumat əldə etmək istəyirsinizsə, 051-644-3154 nömrəsinə yazaraq məlumat əldə edə bilərsiniz. Keçək suallarımıza. Birinci sual. Deyir ki, Kənan və Ramiz eyni anda 75 km uzunluğundakı yolun iki başından qarşı-qarşıya velosiped sürməyə başladılar. Kənan 32 km/s sürətlə, Ramiz isə 18 km/s sürətlə hərəkət edir. Onlar nə qədər vaxtdan sonra görüşərlər? Bildiyiniz kimi S-imiz var 75 km. Deməli Kənanın sürdüyü velosipedin sürəti, V1 ilə işarə eləsək 32 km/s. Ramizin sürdüyü velosipedin sürəti isə V2 ilə işarə eləsək olacaq 18 km/s. Bildiyiniz kimi qarşı-qarşıya sürət məsələləri nə ilə toplanılır? Yəni 32-nin üzərinə 18 gələcəm. Olacaq 50. İkisinin bir yerdə olduğu sürəti 50 km/s. Və məsafəmiz nə qədərdir? 75 km. 75-i nə necə böləcəyik 50-yə? 75-in içində bir dəfə 1,5 saat sonra bunlar görüşə biləcəklər. Keçirik növbəti sualımıza. İkinci sual. Deyir ki, hazırda 54 yaşında olan ana qızının yaşında olarkən, qızının yaşı indiki yaşının yarısından 9 vahid az idi. Qızı neçə yaşındadır? Ana var. Ana. Neçə yaşdadır? 54 yaşda. Qız da... Deməli, qızın yaşının yarısı dediyinə görə, mən bu birinci ilkin olaraq bilmədiyimizə görə 2x götürürəm. Ana, əgər ki, qızın yaşına gedirsə, kiçilir də, 2x-ə gedir. Qız da deyir ki, deməli, ananın yaşı, qızının yaşında olarkən, qızının yaşı, indiki yaşını, yəni bu 2x yaşının yarısından 9 vahid az idi. Yarısını deyəndə x minus 9. Yəni, ana 2x yaşa gedəndə qız da gedəcək 2x-dən x minus 9 yaşa. İndi yazarıq 54 çıxılsın 2x bərabərdir x minus 9. Buradan taparıq. Deməli, olacaq 3x bərabərdir 54-dən də 9 çıxanda 45. X də bərabərdir 45 3-ə böləndə 15. X-i tapdıq 15. Qızın neçə yaşındadır indi hal-hazırda? Qızın yaşını soruşur. 15-i vururuq 2-yə. Bərabərdir 30 yaşındadır. Keçirik növbəti sualımıza. Üçüncü sualdır. Deyir ki, Rav maşın götürmək istəyir. A şirkəti hər gün 40 manat. B şirkəti isə ilkin olaraq 80 manat. Və hər gün üçün 20 manat tələb edir. A şirkəti hər gün 40 manat tələb edir. B şirkəti isə ilkin olaraq 80 manat və hər növbəti gün üçün də 20 manat tələb edir. Neçə gün sonra hər iki şirkətin kirayə xərci bir-birinə bərabər olacaq? A şirkəti nə qədər tələb edir? 40 manat. B şirkəti hər gün nə qədər tələb edir? 20 manat. Bir də B şirkəti 80 manat ilkin ödəniş istəyir. Görək, neçə gündən sonra bir-birinə bərabər olacaq. Bunların fərqini taparam. A şirkəti ilə B şirkətinin hər gün tələb etdiyi pulun fərqini taparam. Yəni, 40-dan çıxaram 20-ni. Qalacaq 20. 80-i də neynəyəcək? Böləcək 20-yə. Olacaq 4 gün. 4 gün sonra A şirkəti ilə B şirkətinin tələb etdiyi ödənişlər bərabər olacaq. Keçirik növbəti sualımıza. Növbəti sualımız pul məsələlərinə aid olan bir sualdır. Dördüncü sual. Deyir ki, bir mağazada 2 ütü və 1 tosterin qiyməti 250 manatdır. 1 ütü və
5 tosterin qiyməti isə 452 manatdır. 1 ütü və 1 tosterin cəmi nə qədərdir? Qiymətinin cəmi nə qədərdir? Tapaq buradan 2 ütü yazaram. Üzərinə gəlsin 1 toster bərabərdir 256 manat. 1 ütü plus 5 toster bərabərdir 452 manat. 452 manat. Sistem tənliyi quruldu. Bu yuxarıki hissəni, yəni bu yuxarıki tənliyi 5-ə vuraram ki, 5-ləri islah eləyək. Olacaq 10 ütü, üzərinə gəlinsin 5 toster, bərabərdir 256-nı da 5-ə vuranda 1280 elir. 1280. Aşağıda olduğu kimi qalacaq 1 ütü, üzərinə gəlinsin 5 toster, bərabərdir 452 manat. Və tərəf-tərəf çıxsa 5 tosterinə 5 toster silinəcək, qalacaq 10 ütüdən də 1 ütü çıxanda 9 ütü bərabərdir 1280-dən də 452-ni çıxsaq qalacaq 828. 828. Və burdan ütünün qiymətini taparıq. Ütü bərabərdir 828-i 9-a bölsək olacaq 90. Deməli olacaq 92 manat. Ütünün qiymətini tapdıq 92 manat. Tosterin də qiymətini tapmaq üçün istənilən tənliyin yerində yaza bilərik. Birinci tənliyimizdə yazsaq 92-ni vurarıq 2-yə. Çünki 2 ütüdən söhbət gedirdi. Bərabərdir 184 manat. 184 manat. Və 256-dan 184-ü çıxsam, 256-dan çıxsam 184-ü. Qalacaq burada 72 manat. Bu da tosterin qiymətidir. Ütünün qiyməti 92, tosterinki 72. Və toplasaq, bizdən cəmi soruşurdu. 92 üzərinə gəl 72, o da bərabərdir 164 manat. Yəni bizdən tosterlə ütünün hər birinin qiymətini soruşurdu. Bu da olacaq 164 manat. Sonra keçirik növbəti suala. 5-ci sual. 5-ci sualda deyir ki, 1990-cı ildə Lənkərandan Bakıya qatar biletinin ortalama qiyməti 12 manat idi. 2005-ci ildə bu reys üzrə qatar biletinin ortalama qiyməti 18 manat oldu. Biletin qiymətində dəyişiklik faizi olaraq tapın. Əvvəl burada illərin önəmi yoxdur. Misalın böyüklüyünü göstərir. Əsas olan əvvəl nə qədər olub? 12 manat. Deməli, birinci 100%-də 12 manat olub. Faizimiz 100-dür. İlkin olaraq 100% götürürəm. Sonra növbəti x%-də 2005-ci ildə artaraq 18 manat olub. İndi görə nə qədər faiz artacaq. 18-i vurarıq 100-ə, bölərik 12-yə. Bu da olacaq 150. X də bərabərdir 150. Əvvəl faizimiz 100 idi, indi oldu 150. Fərqə baxaq, 150 çıxsın 100, bərabərdir 50 faiz nə olacaq? 60 olacaq. 50 faiz 60 oldu. Keçirin növbəti sualımıza. Demək, 6-cı sualda belədir ki, həftə ərzində koronavirus infeksiyasına yoluxma sayı ardıcıl olaraq 104, 121, X, 136, 98, 34, 128 nəfər olmuşdur. Koronavirus infeksiyasına yoluxma sayı orta hesabla 104 nəfərdirsə X-i tapın. Yəni, burada ədədi orta məsələsi, ədədi orta məsələsidir. Nəyəyərik? Əvvəlcə bu verilən, görək neçə ədəddən söhbət gedir? 104, 121, X, 136, 98, 34, bir də 128. Bu ədədlər verib, bunu biz ilkin olaraq cəmin taparıq X-dən başqa. Toplasaq eləyəcək 621. Amma sonda bizə deyib ki,
7 rəqəmimiz var burada. 7 ədədimiz var. Deyir ki, koronavirus infeksiyasına yoluxma sayı orta hesabla 104 nəfərdir. 7-ni vurarıq 104-ə. 7 vurulsun 104. O da bərabərdir. 7-ni 104-ə vuranda 728. 728. Cəm olaraq insanlar yoluxan xəstəliyə yoluxanların sayı 728-dir. Və bundan da 621-i məlumdur. X məlum deyil. Çıxarıq bunu. 621-i. Qalacaq neçə? 107 nəfər. 107 nəfər. Bizdən də elə X-i tapmağı soruşurdu. Cavabımız A variantı 107 nəfər. Sonra keçirik növbəti suala. 7-ci sual. 7-ci sualda sürət məsələsinə aid olan bir məsələdir. Deyir ki, biri digərinə 4 km saat artıq olan sürətlə hərəkət edən iki avtomobil eyni anda, eyni yerdən əks istiqamətdə hərəkətə başladılar. 4 saatdan sonra onlar arasındakı məsafə 64 km olarsa, bu iki avtomobilin sürətlərinin bir-birinə olan nisbətini tapır. Biz nə edirik burada? V1 x-sa V2 bundan nə qədər artıqdır? X plus 4 km artıqdır. S-i də verib, S bərabərdir 64. T-imiz də verib, burada neçə saat? 4 saat. Və biz buradan rahatçılıqla əks istiqamətdə olduğuna görə toplayarıq. X plus 4 vurulsun 4 bərabərdir 64-ə. 2X plus 4 bərabərdir 64-ü 4-ə böləndə 16. 16-dan da 4-ü çıxsaq, 2x bərabərdir 12-yə, x də bərabər olacaq 6-ya. Birinin V1 oldu 6, V2 də olacaq neçə? 10. Çünki onun deməli 4 km artıqdır. Amma sonda bizə deyir ki, bu iki avtomobilin sürətlərinin bir-birinə olan nisbətini soruşurdu. Və 6 bölünsün neçə? 6-nı bölürük 10-a. İxtisar gedər 2-yə, burada qalacaq 3, burada qalacaq 5. Nisbətləri olacaq 3 bölünsün 5 kimi. Növbəti sualımıza keçirik. Deməli, keçirik 8-ci sual. 8-ci sual Gənclər günü münasibəti ilə 14 nəfər, 14 gənc bir-birinə hədiyə verməklə təbrik etdilər. Hədiyələrin sayını tapın. Biz bu tipli misalları həmişə olaraq bu qaydada həll edirdik. N vurulsun, N minus 1 üstündən istifadə edirik. Çünki hədiyə verilən zaman hər biri bir-birinə hədiyə verir və bölünmür bu. 14 vurulsun, 14 çıxılsın 1, bərabərdir. 14 vurulsun, 13, o da eləyir 182. Deməli, gənclərin hədiyələrinin sayı olacaq 182 ədəd. Keçirik növbəti suala. Deyir ki, həcmi 125 sm kub olan kubun tam səhətinin sahəsini tapın. Tam səhətinin sahəsi tapmaq üçün biz ilk öncə burada A kub nə qədərdir? A kub V bərabərdir A kub bərabərdir A kub 125-dirsə 125. 125 hansı ədədin kubudur? 5-in. Çünki 5-i 3 dəfə bir-birinə vursa 125 eləyir. Və deyir ki, kubun tam səhətinin sahəsini tapın. Tam səhətinin sahəsini tapmaq üçün hansı düstürdən hesablayırdıq? 6A kvadratı bərabərdir. 6 vurulsun 5-in kvadratı. O da bərabərdir. 6-nı vuracaq 25-ə. 6-nı da 25-ə vursaq, eləcə 150. 150 santimetr kvadrat. 150 santimetr kvadrat. Demək, bizdən bunun tam səhətinin sahəsini soruşurdu. Tapdıq. Keçək növbəti sualımıza. Sıra məsələsinə aid olan bir misaldır. Deyir ki, Emil sıradan əvvəldən 9-cu, Nurlan axırdan 15-ci. Onlar arasında 4 nəfər olduğu məlumdursa, sırada ən az neçə nəfər var? Emil sıradan neçəncidir? 9-cu. Nurlan 15-ci, ortada neçə nəfər var? 4 nəfər. Bu tipli misalları həll eləmək üçün biz sırada ən azdan söhbət gedirsə, ən deməli sıranın əvvəli ilə sonunu toplayırdıq.
Yəni 15 üzerine gəlsin 9. Çıxılsın orta, çıxılsın 2. 15 üstə 9 olacaq. Deməli 24. 24'dən 4, bir de 2-ni çıxsaq 18. Sırada ən az soruşanda nə edirik? Bu qaydada həll edirik. Düsturumuz buradan yazaq. Deməli ən az bərabərdir ən sıranın əvvəl üzərinə gəlsin son, çıxılsın orta, çıxılsın 2. Yəni bu 2 Emil'lə Nurlan'ın söhbət getdiyinə görə çıxırıq bu qaydada. Keçirik növbəti sualımızdan. 11-ci sualdır. 11-ci sualda deyir ki, bir düzbucağın tərəfləri 9 cm və 15 cm-dir. Perimetr bu düzbucağın perimetrinə bərabər olan kvadratın sahəsini tapın. Bunun sahəsini tapmaq üçün kvadratın ilk öncə bu düzbucağının perimetrini tapaq. Eni neçədir? 9, uzunluğu da 15. Deməli, perimetrini tapmaq üçün P bərabərdir A plus B vurulsun 2 düstünə istifadə edirik. İndi 9 üstə 15 tapaq. 9 plus 15 vurulsun 2. Bu da eləcək 24. 24 də 2 vuranda 48. Bizə deyir ki, perimetr bu düzbucağın perimetrinə bərabər olan kvadratın sahəsini tapın. Kvadratın perimetrini tapmaq üçün 4 A düsturundan istifadə edirik. 48, 48-i də 4-ə bölsək 12. Deməli kvadratın tərəfini tapdıq 12. Sahəsini də tapmaq üçün A kvadratını istifadə edirik. Bərabərdir 12-nin kvadratı o eləyəcək 12-ni 12-yə vuran da 144. Düzgün cavabımız olacaq 144. Keçək növbəti sualımıza. 12-ci sual. 12-ci sualda deyir ki, 196 ədədinin natural bölənlərinin sayını tapın. Bu tipli misallarda yazaq buradan 196. Natural bölənlərin sayını tapmaq üçün ilkin olaraq 2-dən başlayacağıq. Böləcəyik, görək neçə natural bölənlərin sayı var. 196-nı 2-yə bölərik, düşəcək 98. Sonra bunu 2-yə bölsək, düşəcək 49. 2-yə bölünmür, 3-yə bölünmür, 7-yə bölünür. 7-yə bölsək 7, 7-yə bölsək 1. Və bunu yazdıqdan sonra bölənlərin sayını tapmaq üçün nə edirdik? Neçə dənə ikimiz var burada? 2 dənə. Olacaq 2 üstü 2. Deməli, sonra neçə dənə 7-miz var? 7 üstü 2. Və bunun bölənlərin sayını tapmaq üçün üst qüvvətləri var ha, bunların. 2 üzerine gəlsin 1. Vurulsun 2, həm bu 2 üzerine gəlsin 1. Oldu 3, vurulsun 3. 9. Bunun natural bölənlərin sayı neçədən oldu? 9-dan. Düzgün cavabımız D variantı. Keçək növbəti sualımıza. 13-cü sual. 13-cü sualda bizə deyir ki, deməli 6 kilogram, 6 kilogramın 5-də 3 hissəsi 3000 qramdan nə qədər çoxdur? Biz 1 kilogramımız nə qədərdir? 1 kilogramımız 1000 qramdır. 1000 qram. 6 kilogramımız olacaq 6000 qram. 6000. Bunu da 5-də 3-ün tapmaq üçün nə edirik? 6000-i 5-ə bölüb 3-ə vursaq bu da eləcək 3600. 3600 qram. 3000 qramdan nə qədər çoxdur? 3600-dən çıxaram 3000-i. Bu da eləyəcək 0,0,600. 600 qram nədir? Çoxdur. Düzgün cavabımız C variantı. Sonra keçirik növbəti sualımıza. 14-cü sualda. 14-cü sualda deyir ki, ədədi 29-a böldükdə alına bilən qalıqlarını cəmi tapın. Bu tipli misallarda yəni, sadə misaldır. Qalıqlar neçə ola bilər? 29-dan kiçik ola bilər. Əgər ki, böyük rəqəm verərsə,
Bu zaman hesablamada çətinliyimiz olar. Amma xüsusi düstur deyəcəm buna. N vurulsun. N minus 1 bölünsün. 2 düsturundan istifadə edib bunun cəmini tapa bilərik. Yəni 29 vurulsun 28 bölünsün 2. Bu da eləyəcək. Deməli 406. Ədədi 29-a bölsək alına bilən qalıqların cəmi 406 olacaq. Keçirik növbəti sualımıza. 15-ci sualda deyir ki, ədədin yüzlüyünü 400 vahid artırıb, onluğunu 50 vahid azalsaq, ədəd necə dəyişər? Bu tipli misallarda qayda olaraq yaza bilərəm ki, belə. Amma həmişə bu tipli misallarda özündən istənilən bir ədəd yazın. Məsələn, yazaq 280. Və verilən şərti bunun üzərində tətbiq eləsək, ədədin yüzlüyünü 400 vahid artırıb. Yüzlüyümüz neçədir? 200. 200-ü 400 vahid artırsaq olacaq 6. Sonra deyir ki, onluğunu 50 vahid azaltsaq. Onluğumuz nə qədərdir? 80. 50 vahid azaltsaq. Yəni 80-i 50 vahid azaltsaq. Düşəcək olacaq 30. Və indi əvvəl 280 idi. İndi oldu 630. Görə nə qədər dəyişdi? 630-dan çıxırıq 280-i. Bu da eləyir 350. 350. Deməli, nə qədər artdı? 280-dən 630 oldu. 50, 350 vahid artmış olur. Və yaxud bunu əvvəldən yaza bilərdik ki, 400 çıxılsın 50, o da qalacaq, azalma gedirdi, 350 vahid artmış olacaqdı. Keçək 16-cı suala. Deyir ki, torbada 15 qırmızı, 13 mavi, 9 ağ top var. Yaza buradan 15 qırmızı top, 13 mavi top, mavi top, mavi, 9 ağ. Və deyir ki, torbaya baxmadan ən az neçə top çıxarmaq lazımdır ki, ən azı 4-ünün eyni rəngdə olduğuna əmin olaq. Bu tipli misallarda qayda olaraq yadınızda saxlayın ki, 4-ünün eyni rəngdə olduğuna əmin olmaq üçün 3 rəngimiz var. 4-dən 1 çıxaram, 3. 15-dən 3-ün çıxarsa, üzərinə gəlsək, 13-dən 3-ün çıxarsa, üzərinə gəlsək, bundan da 3-ün çıxarsa, 9, sonda 1 dənə top çıxarsaq, 10 dənə top. 10 dənə top çıxarsa, onun içərisində ən azı 4-ü eyni rəngdə olacaq. Sonra keçirik növbəti sualımıza. İşçi məsələlərinə aid olan sualdır. Deyir ki, 3 pişik, 3 siçanı 3 saata yeyir. 6 pişik, 8 siçanı neçə saata yeyir. Bunun üçün xüsusi düstur qeyd edəcəm. İşçi, zaman, bir də iş var. Burada işçi pişikdir. 3 işçi var, 3 saat var. Bir də işdə siçandır. Yeyilən, pişiklər tərəfindən yeyilən siçandır. Yəni, iş budur. Sonra deyir ki, 6 pişik. İşçini işçinin altına yazıram. Yəni, altını işçinin yanına yazdıq. 8 siçanı buradan yazdıq. Neçə saata yer? Bura x saata yer. Bu qaydada vururuq. Və tapırıq. 3 vurulsun, 3 vurulsun, 8 bərabərdir. 6 vurulsun, x vurulsun, 3. 3 ilə 3 ixtisar gedəcək. Buradan 3 ilə 3 gedər. Burada qalacaq 2. X də bərabərdir. 8-i 2-yə böləndə 4 saat. Deməli, neçə saata yer? 4 saata yemiş olacaq. Sonra gəlirik 18-ci suala. 18-ci sualda deyir ki, 728 bölünsün, aç möhtərizəni 67 çıxılsın, x böl 3, bağlayan möhtərizəni bərabərdir, 168 böl 6. Bu tipli misallarda nə edirik? Sıra əməllərinə qeyd edirik. 728 bölünsün,
67 çıxılsın x böl 3 bərabərdir 168 böl 6. 106 deməli 6. Sonra nə edirik? Ardıcıl olaraq başlayırıq həll eləməyə. 168-i buradan yazıram 728 bölünsün 67 çıxılsın x böl 3 bərabərdir. 168-i 6-ya bölsək 28 düşəcək. Sonra yazıram açıram öhdərizin 67 çıxılsın x bölünsün 3 bərabərdir. 728-i də bölürük 28-ə düşür 26. İkinci mərhələdə x bölünsün 3 bərabərdir 67 çıxılsın 26. X böl 3 bərabərdir 67-dən 26 çıxanda 41. X də bərabərdir buradan bölmə olduğuna görə vuracaq 41 vurulsun 3. X də bərabərdir 123-ə. Deməli, təliyimizi həll elədik. X-i tapdıq 123. Keçirik növbəti sualımıza. 19-cu sualdır. 19-cu sualda kater məsələlərinə aiddir. Deyir ki, katerin durğun sudakı sürəti çayın axma sürətindən 9 dəfə çoxdur. Kater çayın axınına qarşı 9 saata 216 km yol getmişdir. Katerin axın ilə 9 saata neçə kilometr yol gedər? Katerin sürətini bilirik, bilmirik. Çayın da sürətini bilmirik. Amma deyir ki, çayın sürəti, katerin sürəti çayın sürətindən 9 dəfə çoxdur. Çay x olsa bu olar 9x. Axına qarşı 9 saata 216 km gedirsə, deməli katerin sürətindən çıxırıq çayın sürətin. Vururuq 9-a, bərabər eləyirik neçə? 216-ya. 216-ya. 9x-dən deməli x çıxanda qalır 8x bərabərdir 216-nı bölərik 9-a 24. 24-ü də 8-ə bölsək neçə düşəcək? 3. Demək, çayın sürəti 3-dürsə, katerin sürəti neçə olacaq? 3-9-un 27 km. Və bizə deyir ki, kateri axın ilə 9 saata nə qədər gedər? Katerin sürətini bildiyi 27. Axın ilə deyirsə, çayın da sürəti bunun üzərinə gəlir. 3 və 9 saata deyir. Vururuq 9-a. 30-u da 9-a vuranda 270 km getmiş olacaq. Keçirik növbəti sualımıza. Növbəti sualımız. Deməli, sonuncu sualdır. Deyir ki, hovuzun 7-də 3 hissəsi su ilə doludur. Hovuza 620 litr su əlavə olunduqda 140 litr su daşıb yerə tökülür. Hovuzun su tutumunu hesablayın. Hovuzun su tutumunu bilmədiyimiz üçün ilkin olaraq 7-də 3 hissəsinin x-in üzərinə nə gəlir? 620 litr. Amma bu 620 litrdən 140 litr daşıb gedir. Yəni yararsız olur. X çıxılsın 140 litr. Bunu əvvəldən də çıxa bilərdik, x-ə bərabər eləyərdik. Bu qaydada da yaza bilərdik. X-imiz neçədir? Bu məxrəcə baxırıq. 7-də 7 çıxılsın 7-də 3 x bərabərdir 620-dən də çıxırıq 140-ı. Olacaq 7-də 4 x bərabərdir 620-dən 140 çıxanda qalır 480. 480. Və bizə buradan 7-də 4 hissəsi 480 olan ədəd tapaq. X bərabərdir 7 vurulsun 480 bölünsün 4-ə. İxtisar gedəcək, x-imiz də qalacaq buradan. Deməli 840 litr. 840 litr. Bizdən nəyi soruşurdu? Hovuzun su tutumu. Cavabımız B variantı 840 litr olacaq. Bu tipli misalları bu qaydada həll edin.
Və hansın aydın olmasa şərh bölməsində qeyd edib soruşa bilərsiniz. Linki də şərh bölməsinə yerləşdirəcəm, işləyərsiniz.